uşaq bağçalarının yaxın vaxtlarda açılması gözlənilmir. Buta WS trendə istinadən bildirir ki, bunu ötən gün Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi briefingdə Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov deyib. Onun sözlərinə görə, dövlət qurumlarına tapşırılıb ki, himayəsində az yaşlı və yaşlı olanlara müəyyən şərait yaratsınlar. Uşaqları riskə atmaq olmaz. Ona görə də bu qadağa qüvvədə qalmaqdadır. Hökumət rəsmisi əlavə edib ki, idman zallarında da elə situasiyalar var ki, koronavirusa yoluxmanın artmasına gətirib çıxarır. Qapalı idman zallarında məşqlər keçirilməsi qadağandır. Açıq havada, stadionlarda və digər ərazilərdə məsafəyə riayət etməklə yarışların keçirilməsinə icazə verilir. Amma zallarda, qapalı yerlərdə məşqlərin keçirilməsi qadağandır.